Selam, her vaktiniz hayır olsun, hürmetli izleyiciler. Del, ekranda bir mesaj var. Leyla Halilova adlı izleyicidendir. Sual ünvanlamıştır Beyzet Enka'ya. İnanın, izleyiciler yazır, bazen uşaqlar qeyd edirlər məsələlərini, imkan tapanda bəzilərini cavablandırıram, bəzilərini vaxt çatdırmaq olmur, bəzilərini isə riyaziyyatdır, yəni mesajla fikri çatdırmaq olmur, dəyərli izleyiciler, üzrlü sayın. Amma Leylanın məsələsini tanıdığım, yəni məsələlərdən biridir, qeydə aldım, sevdiyim tiplərdən biridir. Düzbucaqlı üçbucaq öz kateti ətrafında fırlanırsa, o zaman konus yaranır, biz bunu bilirik topludan. Hətta bu il buraxılış imtihanında da iştirak etdi, düzdürmü? Amma Leylanın məsələsində düzbucaqlı üçbucaq hipotenuz ətrafında fırlanır və mən bunu izah etmək istəyirəm. Aydındır mı? Uşaqlar, bunu belə yadda saxlayaq. Düzbucaqlı üçbucaq, mən bir düzbucaqlı üçbucaq çəkirəm, bir dənə baxın. Çəkdim bunu düz. Adətən biz düzbucaqlı üçbucağı bu formada çəkməyə alışıqıq. Amma indi elə çəkmədim gördüyünüz kimi. Katetlərdən biri 3-dür, biri 4-dür. Hipotenuz həmin zaman 5 olacaq. İndi uşaqlar, bu hipotenuz ətrafında fırlanırsa, bax, simetrik, belə deyim, aşağıya doğru bir üçbucaq çəkdik. Buradan bir hündürlük indirdim. Yəni, hipotenuza çəkilmiş hündürlük... Bilirsiniz, indi uşaqlar, burada bir çevrə cızdım. Bəli, bəli, düzbucaqlı üçbucaq öz hipotenuzu ətrafında fırlananda bilirsiniz nə yaranır? Nə yaranır? Nə yaranır? Bəli, iki tərəfli konus yaranır, yapışqan konuslar, yəni oturacaqları eynidir. Bax, burada bir dənə çəkin, baxın uşaqlar, bax, bir dənə belə konusdur. Sabit. Bir dənə də belə oturacaqlar yapışıb. Yəni, aydındırma, bax bu formada iki konusdur. Alınan cismin səthinin sahəsi tələb olunur. Yəni, esyan təbii ki, esyan sol konus, üstə gəl esyan sağ konus. Aydındırma. Və konusun yan səthi üstürü PRL-da. Və belə deyim, sol konus, bak burada yazıram, aydın olsun size. Sol konusda radius her iki konus için eynidir, ama doğuran 3'dür sol konusda, böyle. Ama sağ konusda, yani sağdaki konusda doğuran 4'dür uşaqlar, doğuran 4'dür, ama radius her iki konus için eynidir uşaqlar. Hansı ki o hipotenuza indirilen hündürlüktür, bak, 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 bu biraz dünleştirdim. Bax bu, aha, onu tapmaq lazımdır. O hipotenusa çəkilən hündürlük də və biz onu AB bərabərdir CH düsturuna görə, yəni düzbucaqlı üçbucaqdan bilirik. Yəni 3 vur 4 bərabərdir 5 vur H, yəni 12 bölü 5, 2 onda 4, aydındır mı? Və o hər iki konusun oturacaq çevrəsinin radiusudur. Leyla, Leylanın timsalında digər dəyərli izləyicilər. Bəli, indi isə gəlin tapaq, problem yoxdur. İspiriski adlandıraq, pi vur R, yəni 2, 10, 4, vur 3. Bu 1. Bir də S2. S1 olsun, uşaqlar, sol konus. S2 olsun, sağ konus. P, vur, R, R eynidir, yəni deyirəm. L isə sağ konus, doğuran, yəni 4. Bunları toplayaq. 7, 10, 2, P, 9, 10, 6, P. Toplayaq burada. Üstə gəl, 9, 10, 6 nə qədər edir? 7, 10, 2, üstə 9, 10, 6 uşaqlar nə qədər edir? Çaşaram orada. Bir deyək, uşaqlar, uç qədərək var yanımda. Burada toplayın. 16 tam 10 da 8, pi. Cavab. 16 tam 10 da 8, pi. Bu qədər. Bax, yenə təkrar edirəm. Düzbucaqlı üçbucaq. Öz hipotenusu ətrafında fırlanırsa... yapışqan konuslar yaranır, hansı ki oturacaqları eynidir. Aydındır mı? Belə, mən nə etdim? Sağ konus oldu S2, onun yan səthi yəni, amma sol konus onun yan səthi S1 oldu və radius hər iki konus üçün eynidir, çünki onlar oturacaqları eynidir. Radius isə hipotenusa indirilmiş hündürlükdür. 2,4 hesabladım ona görə və bir də sol konusun doğranı 3-dür, sağ konusun doğranı 4-dür şəkildən görürsünüz. Bu qədər uşaqlar. Leyla, sağ ol.
Veli ilan timsalında bütün izleyicilerim sağ olsun. Geceniz xeyirə qalsın.